Mən indi Bakı-Şamaxı yolu ilə gəlmişəm. Bu yol yaxşıdır. Vaxtilə göstəriş vermişdim ki, yol 4 zolağa genişləndirilsin. Demək olar ki, başa çatıb. Amma Şamaxı-İsmayıl yolu bərbad vəziyyətdədir. Belə bir yolla biz barışa bilmərik. Niyə məlumat vermirsiniz bu haqda? Oxaz xəbər verir ki, bunu Prezident İlham Əliyev Böyük Əmili Bılıq Əmirvan avtomobil yolunun açılışında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədova deyib. Ölkə başçısı qeyd edib ki, biz indi kənd yollarını magistral yollar səviyyəsində inşa edirik. Dövlət başçısı söyləyib ki, şəhərlər arası, xüsusilə turizm zonasına gedən yol belə bərbad vəziyyətdə qala bilməz. Prezident daha sonra əlavə edib ki, Şamaxı-İsmayıl yolunda sürüşmə olub, amma bir yerdə. Amma yolun İsmayılıya qalan hissəsi bərbad vəziyyətdədir. Hamısı yamaq, özü də yolun əsas hissəsi yoxdur. Heç vaxt olmayıb. Elə yamaqlamısınız, yamaqlamısınız. Belə olmaz. Təkliflər verin ki, biz Şamaxı-İsmayıl yolunu investisiya proqramına salaq. Gələn il gərək Şamaxı-İsmayıl yolu istifadəyə verilsin. Özü də yüksək səviyyədə.